Azərbaycan ordusunda əməliyyat taktiki təlimləri keçiriləcək. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin təsdiq etdiyi plana əsasən, martın 15-dən Azərbaycan ordusunda qoşun növlərinin cəlb edilməsi ilə əməliyyat taktiki təlimləri keçiriləcək. Müdafiə Nazirliyinin rəhbərliyi ilə keçiriləcək təlimə 10 min nəfərə də şəxsi heyət, 100 ədək tank, digər zirehli texnika, 200 ədək müxtəlif çaplı raket və artilleriya qurğusu, reaktiv yaylım atəş sistemi və mina atanlar, 30 ədək hərbi aviasiya, müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunacaq. Dağlıq, meşə və çətin relyefli ərazilərdə keçiriləcək təlimlərdə vətən müharibəsində qazanılan döyüş təcrübəsi nəzərə alınmaqla əsas diqqət qoşunların idarə olunması, döyüşə hazır olma vəziyyətinə gətirilməsi və yenidən qruplaşması, o cümlədən ümumqoşun birlikləri, raket və artilleriya qoşunları, aviasiya, xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşması və qarşılıqlı fəaliyyətin təkmilləşdirilməsinə yönəldiləcək. Martın 18-nə dək davam edəcək təlimlərdə qoşunlar, terrorçu dəstələr, həmçinin qanunsuz silahlı qruplaşmalar ilə mübarizə və antiterror əməliyyatları üzrə tapşırıqları icra edəcəklər.